Davam edirik və yenidən ölkə gündəmindən bağlı xəbərlərimiz olacaq. Birinci Qarabağ müharibəsi əlillərinə yaxın vaxtlarda ödənişlərin verilməsinə başlanılacaq. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində keçirilən iclasda 1991 və 1997-ci illərdə ölkənin ərazi bütövlüyünün müdafiəsi ilə bağlı hərbi xidmətdə olarkən aldıqları xəsarət nəticəsində əlilliyi müəyyən edilən şəxslərə, onların vəfat edənlərin ailə üzvlərinə birdəfəlik ödəmələrin verilməsi hazırlıq işləri müzakirə olunub. İclasda hazırda vətən müharibəsi iştirakçılarına müharibə veteranı adı verilməklə onlara prezident təqaüdünün təyinatı işlərinin aparıldığı bildirilib.